Azərbaycanda Dövlət Suverenliyi günü qeyd olunur. Biz buradayıq. Azərbaycan gerbi, Azərbaycan bayrağı altında. Bu böyük xoşbəxtlikdir və tarixi hadisədir. Ermənilər tərəfindən yerlə yeksan edilən Ağdam yenidən qurulur. Yeni Ağdamda hansı müəssisələrin açılışı oldu və təməli atıldı? Rusiya Silahlı Qüvvələri Sumanı raket atəşinə tutdu. Bu dəfə qocalar evi vuruldu. Azərbaycan Silahlı Qüvvələrinin arsenalına daxil olan Bayraktar Akıncı pilotsuz uçuş aparatının üstünlüyü İTV Xəbərdə. Hər vaxtınız xeyir olsun. İTV Xəbər efirdədir. Studiyada Aydan Şıxəliyevadır. 20 sentyabr Azərbaycanın suverenliyini tərənnüm edən gün. Ölkəmizdə bugün torpaqlarımızın ərazi bütövlüyü suverenliyi günü kimi qeyd edilir. Prezident İlham Əliyev bununla bağlı sosial şəbəkə hesablarında paylaşım edib. Biz buradayıq. Azərbaycan gerbi, Azərbaycan bayrağı altında. Bu böyük xoşbəxtlikdir və tarixi hadisədir. Çünki bu tarixi biz yaşamışıq, bu tarixi biz yaratmışıq və Azərbaycan xalqı elə bir qələbə qazanıb ki, həm dillər əzbəri olub, həm də əbədi bu qələbə bizimlə olacaq. Əbədi bu qələbə bizim tariximizdə olacaq. Bizdən sonra gələn nəsillər əbədi bu qələbə ilə haqlı olaraq fəxr edəcək. Birinci vitse-prezident Mehriban Əliyeva da Azərbaycan Dövlət Suverenliyi günü münasibəti ilə sosial şəbəkə hesablarında paylaşım edib həmvətənlərimizi təbrik edib. Paylaşımda deyilir, qoy qəhrəman əsgər və zabitlərimizin, şəhidlərimizin qanı bahasına əldə edilmiş ərazi bütövlüyümüz, suverenliyimiz əbədi olsun. Prezident İlham Əliyev bugün Xankəndi şəhərində Qarabağ Universitetinin tələbə yataqxanasının təmirdən sonra açılışında iştirak edib. Dövlət başçısı həmçinin Qarabağ Universitetinin müəllim və tələbə heyəti ilə görüşüb və çıxış edib. Azərbaycanın böyük və strateji əhəmiyyət kəsb eləyən rayonlarından biri Ağdamda tikinti quruculuq işləri sürətlə davam etdirilir. Şəhərdə yol nəqliyyat infrastrukturu tamamilə yenidən qurulur. Burada daha bir kəndin təməli qoyulub. Bununla yanaşı ötən gün Xankəndi və Şuşada da bir sıra müəssisələrin açılışı olub. Dövlət başçısı açılışlarda iştirak eləyib. Prezident İlham Əliyev əvvəlcə Ağdamın Eyvazxanbəyli kəndinin təməl qoyma mərasimində iştirak edib. Bildirilib ki, kəndin layihələndirilən ümumi ərazisi 300 hektara yaxındır. Eyvazxanbəyli kəndində 4038 nəfərin məskunlaşdırılması planlaşdırılıb. Bu məqsədlə 1091 fərdi evin tikilməsi nəzərdə tutulub. Dövlət başçısı rayonun Kəngərli kəndində aparılan bərpa işləri ilə də tanış olub. Daha sonra Prezident İlham Əliyev Ağdam Sənaye Parkında bir neçə zavodun açılışını edib. Həmçinin Ağdamda imarət kompleksinin və Ağdam City Hotelin açılışları olub. İmarət stadionunun təməli qoyulub. Bildirilib ki, imarət stadionunun UEFA-nın 4-cü kateqoriya tələblərinə uyğun inşa edilməsi nəzərdə tutulub. 11700 nəfərlik tamaşaçı tutumuna malik stadionun 10 meydançası təbii ot örtüyünə malik olacaq. Prezident İlham Əliyev Ağdam, Əsgəran, Xocalı, Xankəndi avtomobil yolunda aparılan işlərlə də tanış olub. Bildirilib ki, uzunluğu 33,6 kilometr olan yolda 5 körpünün, 2 keçidin, soyutdurucu boruların tikintisi və digər infrastruktur işləri görülür. Dövlət başçısı Xankəndidə Bulud Otelində aparılan təmir bərpa işləri ilə də maraqlanıb. Nizami Gəncəvi adına 4 nömrəli tam orta məktəbin təmirdən sonra açılışında iştirak edib. Prezident İlham Əliyev Xankəndi Dövlət Dram Teatrının binasında görüləcək işlərlə də tanış olub. Bildirilib ki, 2023-cü ilin noyabrında Xankəndi şəhərində yerləşən mədəniyyət müəssisələrinin monitoringi aparılan zaman teatrın binasına da baxış keçirilib. Məlum olub ki, işğal dövründə bina istismar üçün yararsız vəziyyətə salındığına görə əsaslı təmirə ehtiyacı var. Prezident İlham Əliyev həmçinin Xankəndi şəhərinin Zəfər meydanında Konqres mərkəzinin tikintisi ilə tanış olub. Bildirilib ki, mərkəzin binası 4 mərtəbədən və 1 zirzəmi qatından ibarət olacaq. Buradakı oteldə ümumilikdə 102 otaq inşa ediləcək.
Bundan başqa bir nömrəli körpələr evi uşaq bağçasının təmirdən sonra açılışı olub. Azərbaycan Prezidenti həmçinin Şuşada Üzeyir Hacıbəlinin ev muzeyinin bərpadan sonra açılışında da iştirak edib. Bildirilib ki, Üzeyir Hacıbəlinin ev muzeyində Heydər Əliyev Fondu tərəfindən aparılan bərpa işlərinə 2022-ci ilin aprel ayından başlanılıb. Ərazidə mövcud divar daşlarının sökülərək ölçülərinə görə inventarlaşdırılması, dağılmış hissələrdə binövrələrin qazılması və sahələrin ümumi təmizlənməsi işləri aparılıb. Muzey binasında aparılan bərpa işlərinin yekununda yeni ekspozisiya yaradılıb. Dövlət başçısı Şuşada Bayraq Meydanının açılışında da iştirak edib. Bildirilib ki, Bayraq Meydanı amfiteatrla əhatələnib. Ərazinin ümumi sahəsi 9190 kvadrat metr, yaşıllıqların sahəsi 3693 kvadrat metr, bayraq dirəyinin hündürlüyü isə 11,7 metrdir. Əməkdaşımız Şöhrət Eyvazov hazırda Ağdamdadır. Orada yeni istifadəyə verilən müəssisələrdən bizə xəbər verəcək. Salam Şöhrət, buyurun, eşidirik sizi. Salam Aydan, salam hörmətli tamaşaçılar. Biz də sizləri, o cümlədən xüsusilə də keçmiş məcburi köçkünləri Dövlət Suverenliyi Günü münasibəti ilə təbrik edirik və biz elə suverenliyimizin 30 ildən çox fasilədən sonra bərqərar olduğu Ağdam şəhərindəyik. Arxa fonda görsənən isə yenicə dünən əsası təməli qoyulmuş imarət stadionudur. Biz 12 efirində, canlı efirdə imarət kompleksindən xəbər verdik sizlərə və bildirmək istəyirəm ki, işğala qədər Ağdam şəhər stadionu, imarət stadionu həmin ərazidə yerləşirdi. Lakin yeni qurulan Ağdam üçün həmin stadion kiçik olacağından bax bu müasir stadionun tikilməsinə qərar verilib və baş planda da xüsusi yer alıb. Bu həmin stadion Ağdam şəhər mərkəzindən Xıdırlı istiqamətinə gedən ərazidə yerləşir. Statistik rəqəmləri həmkarım bir qədər bundan əvvəl səsləndirdi. Bildirmək istəyirəm ki, biz hal-hazırda stadionun B blokunun belə deyək təməli qoyulmuş hissəsindəyik və 2026-cı ilə qədər təxminən 2026-cı ilə qədər stadionun tikintisinin də başa çatması gözlənilir. Biz də idman sevərləri bir daha təbrik edirik və inanırıq ki, bu stadionda Azərbaycanın səsi UEFA masşdatlı yarışlarda həmişə yüksəkdən gələcək. Biz də ümid edirik Şöhrət. Çox sağ olun. Ətraflı məlumata görə təşəkkür edirik. Davam edirik. Rusiyanın Kursk vilayəti ilə sərhəddə yerləşən Sumıda bu dəfə qocalar evi vurulub, ölən və yaralananlar var. Bölgə daim Rusiya hərbçilərinin atəşi altındadır. Maraqlıdır, görəsən Rusiya hərbçiləri Kursk vilayətində Ukrayna qoşunlarının uğurlarını gördükləri üçün Sumı vilayətini atəşə tuturlar. Fərziyyəsi realdır mı? Rusiya Silahlı Qüvvələrinin Ukraynaya növbəti zərbəsi də təlafatsız ötüşməyib. Sumı vilayətində qocalar evinin hədəf alınması nəticəsində bir nəfər həlak olub, 12-si yaralanıb. Onlardan bəzilərinin vəziyyəti ağırdı. Zərbə nəticəsində zərər görmüş binadan 147 nəfər təxliyə edilib. Ukrayna prezidenti Volodymyr Zelenski isə Ukrayna silahlı qüvvələrinin Rusiya qoşunlarının şərq cəbhəsində hücum etmək potensialını azaltdığını bildirib. Zelenski Kursk əməliyyatı barədə də danışıb. Zaraz silam obronu Ukrayna vdalosya. Ukrayna müdafiə qüvvələri Donetsk vilayətində işğalçıların hücum potensialını azaltmağa nail olub. Vəziyyət kritik dərəcədə çətin olaraq qalır. Hər gün ağır döyüşlər gedir və Kursk bölgəsindəki əməliyyat barədə. Bu əməliyyatla biz Rusiyanı 40 minə yaxın hərbiçisini Kurskda yerləşdirməyə məcbur etdik. Aktiv fəaliyyətlərimiz davam edir. Bu arada Avropa Komissiyasının sədri Ursula von der Leyen Kiyevə səfər edib. Onu gətirən qatar səhər saatlarında Ukrayna paytaxtına çatıb. Leyen Ukraynaya sayca 8-ci səfəri zamanı qışa hazırlıq, müdafiə və digər məsələləri müzakirə edəcək. Onun Ukrayna prezidenti Volodymyr Zelenski ilə görüşü nəzərdə tutulub. İTV xəbərə baxırsınız. Ermənistanın 30 il ərzində qurduğu Ohanyan sədləri, yeraltı bunkerləri, keçilməz sandıqları, blindajları Azərbaycan ordusu 44 günə və 23 saata məhv etdi. Bu rəqəmlər Azərbaycan ordusunun gücünün bariz nümunəsidir. Qurudan Azərbaycan ordusunun şəxsi heyəti, havadan isə qırıcılarımız, pualarımız düşmən sədlərini darmadağın edərək bizi zəfərə daşıdı. Bu əməliyyatlarda xüsusilə Bayraktar TB2 pilotsuz uçuş aparatlarının rolu böyükdür. İndi sizə təqdim edəcəyimiz sujet isə Bayraktar TB2 pilotsuz uçuş aparatının böyük qardaşı sayılan Akıncı haqqındadır.
Gece boyu görülən hazırlıq işləri dan yeri sökülənə dək başa çatır. Pilotlar son yoxlamaları aparır və Akıncı tam hazır vəziyyətə gətirilərək günün ilk şəfəqlərindəcə missiyasına tələsir. Qarşıda uzun uçuş var. Düşmənə göz dağı, bizim üçün isə fəxr. Analogsiz texnikaya malik olmağın fəxri. Sürətinə quş belə çata bilməz, gücünə isə qırıcı. İlk uçuşunu 6 dekabr 2019-cu ildə həyata keçirən Akıncı Azərbaycan səmasını fəth edən ən ağır zərbəli drondur. 2021-ci ildən Türkiyə Təhlükəsizlik Qüvvələrinin, 2024-cü ilin fevralından isə Azərbaycanın hərbi inventarına daxil olub. Pilotsuz uçuş aparatları cəbhədə canlı qüvvə ilə bərabər vuruşub, yüksək performansla mübarizə apara bilir. Bu qəbildən ən uğurlu və qabaqcıl nümunə kimi elə Bayraktar Akıncını misal gətirmək olar. Akıncı hücum pilotsuz uçuş aparatı uzun məsafəli kəşfiyyat, müşahidə, hədəf aşkarlama və hücum imkanlarına malikdir. Pilotsuz uçuş aparatı Bayraktar TB2 modelindən daha iri olan uzun mənzilli zərbə drondur. Akıncı modelinin qanadlarının genişliyi 20 metr, yükdaşma qabiliyyəti 1500 kg-dır. Müqayisə üçün qeyd edeyim ki, TB2 modelinin yükdaşma qabiliyyəti isə 150 kg. Akıncının maksimal uçuş çəkisi 6 ton, səmada qalma müddəti 24 saatdır. PUA bənzərsiz süni intellekt sistemi sayəsində daha ağıllı və ətraf mühitin vəziyyətindən daha çox agahdır. İstifadəçilərinə qabaqcıl uçuş və diaqnostik funksiyalar təqdim edir. Bir çox inkişaf etdirilmiş taktiki-texniki xüsusiyyətlərə malikdir. Azərbaycanda həm Bayraktar TB2, həm də Bayraktar Akıncı var. Yaxşı, bəs onların fərqi nədir? Bayraktar TB2-yə nəzərən Bayraktar Akıncının iki mühərrikli olması çox böyük çəkilərdə aviasiya bombalarının götürmə qabiliyyətinin olması, havada süzmə məsafəsindən daha çox olması, süni intellekt bloklarına sahib olması, məsafəsiz olaraq, yəni heç bir kilometri nəzərə almadan, məsafəsiz olaraq müəyyən antenlər vasitəsilə idarə olunması, bu təyyarəmiz düşmən üçün hər an, hər cürə problem yarada biləcək, onları lərziyə sala biləcək bir təyyarədir. Akıncının təqdim etdiyi fürsət və imkanlardan maksimum yararlanmaq səmada üstünlük verir. Strateji əhəmiyyətə malik olan Bayraktar Akıncı hücum pilot uçuş aparatını biz istər hava-hava tipli, istər hava-yer tipli hədəflərin məhv olunmasına istifadə edə bilərik. Hərəkətli və hərəkətdə olmayan hədəfləri dəqiq bir metr belə fərq olmadan bu təyyarəmiz məhv eləmə qabiliyyətinə malik olur. İdarə etmədən söz açmışkən, ən qabaqcıl texnologiya olsalar da, pilotsuz uçuş aparatı adlandırılsalar da, onları məsafədən idarə edən pilotlara hər zaman ehtiyac duyulur. O pilotlar ki, 44 günlük vətən müharibəsi dövründə gecəsini gündüzünə qatıb, qarşı tərəfin hərbi bazalarını, hərbi hissələrini, silah anbarlarını və digər hərbi obyektlərini səmadan dəqiq nişan alıb, bir atışla sıradan çıxarır, məhv edirdi. Azərbaycan 44 günlük vətən müharibəsində də, sonrakı antiterror əməliyyatları zamanı da PUA-ların tədbiqi ilə yeni döyüş taktikasından istifadə edərək dünyanın diqqətini özünə çəkdi. İkinci Qarabağ savaşında Bayraktar dünyada adından söz etdirdi. Müharibə zamanı yuxarı komandanlıqdan gələn tapşırıqlara əsasən Bayraktar pilotsuz uçuş aparatları döyüş fəaliyyətini yerinə yetirir. Pilotsuz uçuş aparatlarının əsas fəaliyyəti hava kəşfiyyatının aparılması, hədəflərin tapılması, izlənməsi və məhv edilməsi. Akıncı pilotsuz uçuş aparatının qreyser sürəti 250 km/saat. Akıncılar 24 saat Azərbaycan hava səmasında öz döyüş tapşırığını yerinə yetirir. Türkiyə istehsalı olan həm Akıncı, həm Bayraktar pilotsuz uçuş aparatına dünyanın marağı böyükdür. Akıncı pilotsuz uçuş aparatları dünyanın bir çox ölkələrində öz fəaliyyətini davam etdirir. Bu ölkələrdə Pakistan, Azərbaycan, Qırğızistan, Səudi Ərəbistan, Liviya və digər ölkələr daxildir. Düzdür, müharibə zamanı Azərbaycan Akıncıya sahib olmasa da, ondan geriyə qalmayan bayraqdarları cəlb etmişdi zəfər əməliyyatlarına. İndi isə səmada gözlə görə bilməyəcəyimiz Akıncı uçur. Şübhəsiz ki, heç kim Akıncının gücünü öz üzərində yoxlamaq istəməz. Rəqsanə Qasımzadə, Səfər Nəzirov, Rizvan Əkbərli, İsmail Eyvazi, İTV Xəbər. Bu saatlıq bu qədər, sağ olun.